gözəl bu günləri məclisimizdə xanımlarımız üçün, bəylərimiz üçün gözəl nəğmələr oxuyacaq. Kafir musiqilərimiz, xoşbəxt olsun bəyimiz gəlinimiz. Toydu qardaşımın oxuyar inşallah. Gözəl musiqilərimiz var olsun. Toydu qardaşımın, o da tacı başımın. Nə gözəl kimdir bu gün atıb su baydın başını. Toydu qardaşımın, o da tacı başımın. Nə gözəl kimdir bu gün atıb su baydın başını. Toyu tazamın, el sanın, rəqs eləyin.
kalmış var.